Rüstem Behrədi Əbülfəzəl Çibəyə həsr etdiyi Qərbi adam şeirinin son bəndində belə yazır: Bu adam nə qəribə. Nə qəribə adamdır. Nə qəribə adamdır. Bu adamın sevinci, bu adamın dərdi də tamam özüb içində. Bu qəribə adamdır. Mənə elə gəlir ki, bu adam ölən günü özü qazıb qəbrini basdıracaq özünü ürəyinin içində. Ürəyinin içində basdırılmaq. Dəqiq ifadədir. Elçibey bütün həyatını, varlığını, vəzifəsini, hər şeyini fəda edəcək qədər sevdiği Azərbaycanında dəfn edildi. Onun ürəyi elə Azərbaycan idi. Bütün Azərbaycan. Çoxumuz onun böyük ürəyi haqqında eşitmişik, amma ürəyindən gələnləri dinləyə bilməmişik. Elçibey ürəyindən gələnləri danışırdı. Ona görə onu qınayanlarımız anlayanlarımızdan çox idi. Biz onun ürəyindən gələnləri toplayıb kitaba çevirmişik. Elçibey belə deyirdi kitablarına. İndi onun ürəyi olan Azərbaycanı özündən dinləyək. O Elçibey belə deyirdi kitabının birinci hissəsində deyir ki: "Mən xalqımın əscaryam. Özünü fəda edərək xalqın əscarı olduğunu sübut etmədimi?" Elçibey belə deyirdi kitabının ikinci hissəsində isə deyir ki: "Bir ildə 3 partiya dəyişən adamlardan heçinə gözləmirəm. Yalan mı deyib? Heç nə ola bilmədilər. Elçbəyin yanında olub, Elçbəy olmasa mən daha yaxşı lider olaram deyənlərin heç biri Elçbəy sırs nəsə ola bilmədilər. O, Elçbəy belə deyildi kitabının 3-cü hissəsində bildirir ki, vətənsəvərliyi anlayışı məndə oxuduğum ədəbiyyatdan yaranıb. Yol göstərir. Deyir ki, oxuyum. Deyir ki, oxumayan cahil adamın sevgisi olmaz sevgilisi olmaz, ürəyi də olmaz. Oxuyun ki, nəyi, necə, niyə sevdiğinizi biləsiniz. Buna görə biz istəyirik ki, oxuyasınız. 4-cü hissədə isə bütün Azərbaycandan danışır. Bizə miras qoyur. Deyir ki, Sovet İttifaqı dağılacaq demişdim, dağıldı. Biz vahid xalqıq və bütövləşəcəyik. Bizə miras isə budur ki, bizim xalq olaraq bütövlük idealımız olmalıdır. İdeal bizi diri saxlayacaq. Bunları oxumalı, anlamalı və anlatmalıyuq. Üstünüzdəki dəyərli əşyalarla önəmli olmuruq. Dəyərli fikirlərlə zəngin oluruq. Bu kitablar hamının evində olmayacaq. Rüstəm Behruzi demişdi: "Mənə elə gəlir ki, bu adam öləncəmü özü qazıb qəbrini basdıracaq özünü ürəyinin içində." Ürəyimizin Azərbaycan olduğunu tərk etməliyik sadəcə Əgər siz başqalarının dilindən yox, elçibəyin ürəyindən gələnləri oxumaq istəyirsinizsə, sifariş üçün irəlidə yazın. Biz sizə özümüz yazacağıq.